Hoş gelmişsiniz. Yakın geldi. Değerli izleyicilerim, sizi salamlayıram. Yine bir bağ evindeyim. Mərdəkanda Bravo'nun yanında. Görürsünüz, əyləşmişəm. İstirahat, əməlli başdı. Deməli, Bravo'dan təzə yoldan gedəndə yolun sağında bir həyət evidir. Yani bağ evi, belə deyək. Ağustosun içindədir. Dayday konkret yaradıb da. Ağacları, meyvəsi zadı. Elə bir ki, qusarda qubadasan. Meyve ağacları var. Mən sizə tanış edəcəm bir-bir. Düşər aşağı gedək meyvələrdən başlayaq. Bir-bir sizə meyvələrin sortunu falan göstərdim. Sonra keçərik evimizin içinə. Nə Allah. Gəlin. Bir litr su içmişik bir adam. Bir tane içisi var. Deməli başlayaq harada. Maşın gəldi. Belə sadə bir bağdır da. Necə deyim? Yəni belə partlamır amma çox belə şirin, sadə. Arası orta yaşlı insanların sevdiği bir tərzdir. Çox məşhur bir insanın bağıdır. Əsl sənətkarın bir bağıdır. Mən sizə hamısı ətrafı izah edəcəm. Deməli, qapı açılır, maşınlar daxil olur həyətə. Qonaqlar gəlir, siz plekandan düşürsünüz. Xoş gəlmişsən edirsiniz qonaqlarınıza. Belə bir baxçanı. Burada qazonlar biraz saçları uzanıb. O danışıb aparatdan gəlib kəsəcəklə. Gəlməlidir yarım saatə, bir saata. Sizcə bu elanı görüb gələndə bu qırxılmış olacaq bu qazonlar. Baxın, bax, burada belə bir alma sortumuz var. Alça sortumuz var. Birini dərib yiyirəm, halallığını alıram. Bir dənə pipama cavab verə zəhmət olmasa müştəridir. Burada belə bir nar var. Bax, çiçəklənibdir. Burada dəyəri zərcə. Belə bir dənə otaq var. Bilməm nə otaqdır. Gəlin bir yerdə baxaq. Ayaq yolu. Həyətdəki olan ayaq yoludur. Turş alçadır. Burada da ayaq yolunun balaca qardaşı var. Keçək, mən sizə nə göstərdim. Gəl bura, tapdım. Burada bir dənə meyvə var. Gəl bu meyvəyə baxaq. Bu nədir dayı? Day. Cavalıdır. Bu cavalı. Hə, bu da cavalıdır. Burada da belə bir meyvə var. O şu meyvələr çox da bazara getmir. Qal nədir o? Hayva. Heyva. Bura elə bir ki Bravo'nun meyvə yeri adlıdır. Buradan gəlib səhətdən yiyirsiniz. Keçək dayının savarı sizə göstərdim. Ya gözlə də gözlə. Burada yenə var. Nə savarı burada? Burada da var, hə. Ha, bu alçadır da bayaq biz dediğimiz alçadır. Alça. Alçadır bu. Alça, arımı. 100%. Alça. Ha, alçadır. Kırmızı alçadır ha. Ne bileyim, belki rengini değişir. Neyse. Burada değerli izleyeceğim. Böyle bir şey, geldiğimiz sana var. Bu 100 manatlık ringletlerden de öyle. Bu konkret sana vardı. Maşına. Burada su var. Elma var. Özde, bura elə gözəl yerdir ki, təsəvvür edin ki, kanalizasiya xətti var, su xətti var, hökumətin var da. Yəni quyu suyu, maşın gəlsin, zırt-pırt yoxdur, hə? Hə, da bugün nə qədər yola bura boyandı, demişəm, hamısı. Sonra bu da evimizin görüntüsüdür, görünüşüdür tərəfdə. Orada amma ehtiyac çənlər, zatlar var. Dəyərli izləyəcəm, baxın. Belə bir burada yerləcəyimiz var. Axşam səhərində otursuz burada. Həyatın bir anı. Dəniz 5 dəqiqədir. 30 maşına 5 dəqiqə dənizdə. Çək edək. Konkret saat aləmində 10 saniyə gözlə yerləm gəlirəm. Gedək dayının evinin içə baxaq. Burada padvalda var, onu da görsək. Zəhmət olmasa, burada elma.
Evin parmağın kapısı pul kasasının şeyine oturuyor. Evin kolu yığırsa parmağa girmeye çıkıyor. Pul aparatı kasasına oturuyor. Geçen evvelsin ha. Hadi daha gelmiyorlar. Daha hazır. Daha iyi falan vermiş. Yani burada bir 55 manatlık setka var. Kapının ağzında. Geçsin. Öz eviniz kimi? Ayakkabını çıkar. Ayakkabını çıkar. Əzizlərim. Evimizin giriş səsi budur. Taxtası bu düyünlü pol deyirlər. Ondandır. Yəni hərəkət deyil. Bura mətbəxtdir. Bura mətbəximizdir. Burada qardirobnu var. Şkaf var. Belə deyək, Novostroyka proyektində düzəldir evi. Aqsaqqal. Keçək. Bura qonaq otağıdır. Buyurun, keçin, əyləşin, baxın. Kondisioner işləmir, sərindir. Kondisioner işləmir, havalı sərindir. Skvaziyat mənzili deyəcəyim çaşıb. Yəni havalanma yaxşıdır. Bu dənizə yaxındadır. Bağa görə. Burada belə bir üzr istəyirəm, yataq otağı var. Belə bir. Bir dənə buna da baxın zəhmət olsa. Sağlardan sağ falan. Özəl sizə deyim ki, kartinkalar hamısı ruslu robotadır, yəni sahibi özü çəkib şəkilləri. Super bir sənətkardır. Bura uşaq otağıdır. Yəni uşaq otağı deyir, yataq otağıdır, uşaq otağıdır. Açdım, oldum. Sizin sistemi kombidir. Bura isə gizli otaqdır. Rəhbəm ayağı oldu. Cizlok da oxşar. Sonra budur. Hay yuxarı qaldı. Gəlin tapıçqalarımızı giyinək. Şəp-şəpələrimizi. Qalxaq ikinci mərtəbəyə. Deməli, bir yana söz deyim. Bir yana zəhmət olmasın. Basiyyəyin yoxdur, yəni dayı basiyyəyin dikməyib də həyətdə. Deyir onun əvəzinə, aeropoda satırlar, 4 yarımı, 3 əşrada suyunu basiyyəyin. Ondan deyə alıb bir dənə bura qoyursan, olur dəhşət bir şey. Gəlin, bax. Yəni basiyyəyin zor boş şey, əsas ev olsun. Daha gəlmək olar. Daha xardan. Tapamıyorum, biz sizi yaxın daha. Gəlindir. Söv. Gəlindir. Bu mansabdır, örməkli izləyicilər. Bizim ikinci mərkəl mansab, ışıqları yandırır. Tam belə bir mansabdır. Taxtadır hər tərəfi, düyünlü taxtadır. Burası qəşək. Gəlin bura. Əşək havası gəlir buradan, pəncərəsi. Hə, o da. Tamam, zor yaratmışsınız da. Bu təbii. Əşəkdir. Boşsa. Burada da belə bir mansaqdır. Kim olacaqsa sağına qismət. Qapılar hamısı moşu qapılardır. Yəni, ağırdır. Kitarist edəyib. Başqa nə qaldı? Örtün qapıdır. Burada bir dənə hava otağı var. Əyəli yoxsu var. İkinci mərtəbədir. Başqa şey çıxdı. Özü papalar qoymuşsunuz. Başa düşdü. 5 dənə, yəni budur. Qopçasız adı hər şey qaydasındadır. Hamısı. Gelir otura həyətdə bir çay içək. Orada qiyməti haqqında bir danışaq söhbət edək. Buyurun. Qiyməti 270 manatdır, ev sahibi dediyi qiymətdir.
Değerli seyirciler. Yani razılaşma olacak da, hərdir razılaşma da olacak. Bəyəndirsə, xoşunuz gəldirsə, gəlin, alın, Allah xeyrinizi versin. Sağ olun.